Azərbaycanda sahibkarlar üçün yeni güzəşlər nəzərdə tutulub. Xəbər zamanı xəbər verir ki, antiinflasiya tədbirləri çərçivəsində sahibkarlığa yeni dəstək mexanizmi hazırlanır. Sahibkarlığın inkişafı fondunun müvəkkil kredit təşkilatları və sahibkarlarla iş şöbəsinin müdiri İsmail Hüseynov Xəzər xəbərə bildirib ki, güzəşlər minimum istehlak səbətinin tərkibində əsas ərzaq məhsullarının tədarüki və emalı, ağrač emalı ilə məşğul olan mikro, kiçik və orta sahibkarlar üçün nəzərdə tutulub. Olub. İsmail Hüseynov qeyd edib ki, yeni qərar bazarda qiymət artımının qarşısını almaq məqsədi ilə verilib. Qeyd edib ki, nəzərdə tutulan şərtlər çərçivəsində 150 milyon manat kredit portfeli üzrə maksimum 15 milyon manat faiz subsidiyasının ödənişi həyata keçiriləcək. Sumqayıt şəhər polisi idarəsinin rəisi Fəqan Azadəliyev ağır itki üz verib. Polkovnikin anası bu gün qəfildən rəhmətə gedib. Bu Fəqan Azadəliyev üçün son bir neçə ayda ikinci böyük itgidir. Fevralın 9-unda isə atası dünyasını dəyişib. Müzik Hazırda bir çox ölkələrdə yoluxma sayı azaldığı üçün karantin qaydaları yumşaldılıb, maska tələbi ləğv edilib. Azərbaycan da pandemiya ilə bağlı bir çox qadağalar aradan qaldırılsa da, maska və COVID pasportu ilə bağlı tələblər qüvvədədir. Epidemioloji göstəricilər nəzərə alınaraq ölkəmizdə də maska tələbi ləğv oluna bilər. Məsələ ilə bağlı Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyindən trendin sorğusuna cavab olaraq bildirilib ki, COVID-19 xəstəliyinin yayılmasının qarşısını almaq İstiqamətində tətbiq olunan karantin qaydaları bir sıra ölkələrdə epidemioloji vəziyyətin yaxşılaşması ilə əlaqədar olaraq yumşaldılsa da, unutmayaq ki, virus hələ də bizimlədir. Maskadan istifadə və digər məhdudiyyətlərlə bağlı qərarlar epidemioloji vəziyyət nəzərə alınaraq verilir. Maska taxmaq xüsusilə qapalı yerlərdə virusa yoluxmanın qarşısını almaq üçün vacibdir. Bu səbəbdən də hələ də bir çox ölkələrdə ictimai nəqliyyat kimi əhalinin sıx toplaşdığı yerlərdə maskadan istifadə qərarı qüvvədədir. Azərbaycanda maskadan istifadə ilə bağlı hər hansı qərarın qəbulu qarşıdakı müddətdə yoluxma hallarının sayından asılı olaraq veriləcək, deyə qeyd olunub.